Mən Qurbanov Bəxtiyar Əlqismət oğlu Keçmiş Ağdara rayonunun Məlikkənd sakini Avqustun 28-i Əziz dostlar, mənim üçün çox ağır bir gündür. Nəzərinizə çatdırım ki, 1992-ci il Avqustun 28-də Atam Qurbanov Əlqismət Zəman oğlu Keçmiş Ağdara rayonunun Mülkiət sakini 1992-ci ildə avqustun 28-də Ağdərənin işğal altında olan kətləri uğrunda döyüşərək şəhid olmuşdu. Biz 1992-ci ildə avqustun ayında 28-i getdik Ağdamın Uzundərə Şəhiddərxəyabanında dəfn elədik. Erməni mənfurları o Ağdamı 28 il idi, indi 29 il idi ki, eee Ağdamın Uzundərə Şəhiddərxəyabanlı Erməni işğalçılarının işğal altında qalmışdı. Deməli Bu vətən müharibəsində torpaqlarımızın bir qismi azad olmağına baxmayaraq biz çox sevindik ki, heç olmasa bir qismi 75 faizi Qarabağ'ın işğaldan azad oldu. Və müharibənin bitdiyi 1 aydan sonra mən dövlət qurumlarına o yer olmalı ki, başda prezident operator olmaqla, prezidentin səhidi olmaqla, Daxili İşlər Nazirliyinə müraciət eləyən bir yer qalmadı. Yəni bir döymədiyim qapı qalmadı ki, məndə atamın məzarını, ağdamın Uzundərə Şəhidlər Xiyabanında məzarını ziyarət edirəm. Və o cümlədən Ağdərə cəmaatının orada sayısız hesabsız şəhidləri uyur. Ağdam Uzundərə Şəhidlər Xiyabanında Bu haqda müraciət elədim. Mənə Daxili İşlər Nazirliyindən bildirdilər ki, yazılı şəkildə müraciət ilə müraciət elədim. Sonra mənim telefonuma mesaj gəldi, qeydiyyatı alındım. Bu gün də avqustun 28-i mənim atamın 29 illiyidir. Dünyasının dəyişdiyi. 8 evladının heç birinin xeyrin şəhrini görməmişdir mənim atam. 29 ildir. Deməli nəzərinizə çatdırım ki mən hər gün baxıram ki, rayonlara insanlar axınlaşıb gedirlər. Yəni mən buna pis baxmıram. Yəni hamının ürəyə ağır gədir, elin evbasını ziyarət edir, təsəllilik tapır. Mən dövlət məmurlarına üzümü tutub deyirəm ki, Ağdamın Uzun Dərəsində olan Şəhiddər xiyabanı patoloji 20 sotdur. Siz bu 9 ayda, 9 ayda deyirsiz ki, orada mina var. Halbuki neçə nəfər də gedib ziyarət edirik, gəlib. Sizin bu 9 ayda 20 sotu mirazdan təmizləməyiniz nə böyük problem oldu. Dövlət olur, işğal altında olan işğal altında olan rayonların sahiyələri yüzlərlə hektar sahələrin gedib minadan təmizləyib orada taxıl, ləvlim, bəzi kətkə sərfətli məhsulları əkib becərib pul qazana bilərsiniz. Amma halbu ki, üstündən kaftalıyı keçirsiniz. Ağdamın Uzun Dərə şəhətler xiyabanı. Bu yolun gündəgüzdə sağa, yüzdən sola keçirsiniz Ağdama. Oradan dönüb o bir həylə orada şəhidlər var. O şəhidlərin məzarını ziyarət eləmisiniz. Ay dövlət məmurları. Və o cümlədən bu şahidin ailələri 29 ildir həsrətlə gözləyiblər. Siz ona köməkdəlik eləmirsiz ki, gedib o ağdamın üzündə də şəhidlik edənə, heç olmasa onların ailə üzvləri gətsin ziyarət edəsin. 20 sot patoloğu 20 sot yerdi o uzun də rəşədlər xiyabanı. Orada dağıdılmıb. Dağıdılmıb. Mənim əlimdə sübutlarım var. Yəni bizim orada e, tanışlar da olub ki, yeri ziyarət edib, çəkinmənədət ular, yəni mən də sonra baxandan sonra yəni deyirlər ki, sild məndə sildmişəm. Yəni 20 sot pataroq, 20 sot olan yeri bu 9 ayda bu Azərbaycanımızın bu dövlət məmurları dinəndə deyirsiniz ki, şəhidlər bizim üçün əzizdir. Sizin üçün əziz dəyərli ay məhmud. Çünki şəhid verməmsiz. Qapınıza şəhid gəlməyib. Şəhid tabutu gəlməyib. Allah qapınıza şəhid tabutu qismət eləsin. O deyə bilmir. Çünki şəhidlər uca zirvəyə yüksəlir. Onu da Allah təala sizə qismət eləmir də. Biriniz yol qəzasında ölüb, biri dənizdə vatan ölüb, biri nə bilirəm nə edir siz keç olmasa kömək də eləmisiniz ki 20 sot patoloğu yeri miradan təmizləmişsiz. İndi bilmirəm, yalan deyirsiniz, keçə deyirsiniz. Biz gedək öz şəhidlərimizi məzarını ziyarət edirik. Əziz dostlar, o qədər haddindən artıq mən incimişəm ki, Azərbaycan Respublikasının bu dövlət məmurlarından mən burdan üzümü tutub Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə deyirəm. Siz prezident seçkisində seçilərkən əlinizi qoydunuz Quran üstünə. And içdiniz ki, bu quran haqqı mən hər bir vətəndaşımın prezident olacağam. Mən də bunu əsaslanıb, buna güvənərək sizin prezident adlı sürərdən azadlıq saatınıza müraciət elədim. Dəfələrlə müraciət elədim, cənab prezident, o sahədə baxanadan Ya çördü, ya kaldı, kardı, yalaldı. Gözü görmür. Deməli baxan yoxdur. Adı prezident alanında adı saat var. Amma ora baxan yoxdur. Da mən hara müraciət eləyəm əliyəm? Eləmişəm Azərbaycan Respublikasının Dağlıqlar Naziri Üləy Tevəzov var. Onlar da dedilər ki, gözdə minarədir. Ha bax minə təmir ediləcək onda. 20 sot, patoloğu 20 sot olan yeri bu 9 ayda minadan təmizləmək nə problem oldu. Budu bu Azərbaycan hökumətinin şəhidlərə olan belə qayğısı, şəhid ailələrinə olan bu qayğısı. Bəzi şeylərlə, belə şeylərlə bizi bu dövlətlər küçdürürsüzdü. Dövlətdən yox, hökumətdən. Dövlət başqa şeydir, hökumət başqa. Hökumət boyun var, səhr yoxdur. Amma bizim dövlətimiz Azərbaycan hökuməti dö dövlətidir. Niyə bu qədər bizi bax belə zulum edirsiniz? Niyə bu qədər bizi hiddətli edirsiniz? Niyə bu qədər bizi hər yola əlatmağa vadər edirsiniz? Leynim də mən birdən fikirləşirəm ki, mən gedim Türkiyənin səfirinə müraciət edim ki, mən bu ölkədə o qədər haqsızlıq var ki, mən bu ölkədə yaşamıram. Birdənə bir fikrim var ki, bir dənə məktub yazım. Aylanarsan görüm mə Türkiye-də vətəndaşlıq verərlərmi? Mən çıxıb gedim Türkiyə vətəndaşı olum. Azərbaycan vətəndaşlığını imtin eləyim. Ona görə prezidentə müraciət edisən cavab gəlmir. Çıxırsan. Prezident deyir ki, çıxın ictimaiyyətləşdirin. Nə məsələdir? Mən sosial şəbəkələrə də dinliyirəm, baxıram. Nəzər yetirirəm. Qardaş çıxıram sosial şəbəkələrə, ona da baxan yoxdur. Niyə etdi Azərbaycanda? Belə baxır ki, monopoliyadır. Azərbaycanda heç kim öz kimi müraciətini yazmır. Ay millət, oxumur ay millət. Əsəbləşmişəm, heç bilmirəm. Ey, əsəbimdən da özümü saxlaya bilmirəm. Bu nə qədər zümurlar? Mən 29 ildir atam şəhid olub. Bu gündə 29 ili tamam olur. 1 ay bundan qabaqda yazmışam. Düz 8 aydır 8 ayda çıxış eləyirəm. Xeyri yoxdur. Məktub yazıram, xeyri yoxdur. Mən gedə bilmirəm şəhidimin, valideyiminin. Mən bu oya başa çatdıran valideyimin gedə nəzarət ziyarət eləmirəm. Da mən nə edəməliyəm? Da mən bu hökmədə hansı bir nə deməliyəm? Sağ ol deməliyəm. Valla sağ ol düşmür. Düşmürük. Ba belə gəl istəyirsiniz məni şərhleyin. Gimə narkot qoyun, nəvənim part qoyun, kat qoyun, nə qorxu qoyun. Əzabların məni də tutun, çərdiyim başımı içəri də. Bəs dilində, bəs dilində siz şəhid gəlməyib də siz bilmirsiz. Şəhəd nə olar şeydir? Bilmirsiniz siz. Çünki Allah qismət eləmir də sizin qapınıza şəhid olar. 20 sot yeri 9 ayda təmizləmirsiniz. Çünki burada siz yerəmişsiniz. Burdan bir şey götürmürsüz qazanırsınız. Sizə lazımdır gedin Füzuliyyə Cəbrayilə, nə bilim ağ damın sahələrinə əkisiz, biçisiz pul qazanırsınız. Hətin şəhərin məzarı ilə də pul qazanmırsınız ki. O sizin üçün bəlkə də onun 10-cu dərəcəli birişdir. Ona görə də saymırsınız da bizi. Saymırsınız. Bunu Allah götüb yeyəcək. Allah götürməyəcək. Vallah mən nə deyim də be. Əziz dostlar, bu canım yor boazıma mən rəsmi qayda-qaidə olaraq müraciət edəcəyəm Türkiyə səfiriynə. Mən öz ailə üzümlə mərzuram ki, bu ölkədən imtina ediyəm, gedəm Türkiyəyə. Vətəndaşlığımı imkan versələr və qəbul etsələr gedim götürüb. Çünki Azərbaycan da haqq ədalət yoxdur. Yoxdur. Allaham da olsun yoxdur. Allah bunların üstünə od töksün ki, yoxdur. Yoxdur, qardaş, yoxdur. Yoxdur, 29 ildir sevindik ki, Qarabağ 75% alınır. Mən gedib valideynimin məzarını ziyarət eləyə bilmirəm. Niyə eləyə bilmirəm? Mənim valideynim gəlib Erməniyə qullatıb. Bu Erməniyə qohum olan məmurların daisinə qullatıb. Ona görə imkan vermirlər. Ə belə şərəfsizlik yollar. Abi dərdimizi kimə deyəyək ha ki? Bu öltənin yası yoxdur. Çıxının xara deyirix xeyri yoxdur da. Canımız yığılı bu acımada. Allah sizdən əhlet eləsin.